Müharibənin başlamasına görə məsul deyilik. Ermənistandakı indiki rejim danışıqlar prosesini məhv etmək üçün hər bir şey edib. Prezident İlham Əliyev Euronews kanalına müsahibəsində atəşkəsin birtərəfli qaydada əldə olunmadığını nəzərə çatdırıb. Atəşkəs birtərəfli qaydada əldə oluna bilməz. Bu ikitərəfli qərar olmalıdır və həm də yerində həyata keçirilməlidir. Sentyabrın 27-sində Ermənistan hərbi mövqelərimizə Mülki şəxslərə hücum etdi. İnfrastruktur ziyan gördü. İncənədə 30 dinç sakin düşmənin ballistik mərmi və kasetli bombalarının qurbanı olub. Prezident İlham Əliyev evranisə müsahibəsində əks hücumumuzun uğurlu olduğunu, ərazilərimizin bir hissəsinin işğaldan azad edildiyini də bildirib. Deyib ki, əsas məqsədimiz Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsidir. Ermənistan qoşunlarının işğal olunmuş ərazilərdən çıxarılması ilə bağlı bizə vaxt cədvəli verilməlidir və cədvəli vasitəçi ölkələr olan Minsk qrupunun həmsədirləri təsdiqləməlidir. Bundan sonra təşkəsin əldə olunmasına cəhd göstərilməlidir. Dövlət başçısı açıqlamasında son 3 ayda ölkəmizə 3 hücumun edildiyini diqqətə çatdırıb, bir daha bəyan edib ki, Ermənistanın torpağında deyilik, öz torpağımızdayıq. Mühərbənin başlamasına görə məsul deyilik. Azərbaycanın işğal edilmiş ərazilərində yerləşən Ermənistan ordusunun fiziki hücumuna məruz qalmışıq. Bundan əlavə Ermənistandakı indiki rejim danışıqlar prosesini məhv etmək üçün hər bir şeyi etmişdi. Düz 1 il bundan əvvəl Ermənistanın baş naziri Azərbaycanın işğal olunmuş ərazisində keçirilən aksiyada bəyan etmişdi ki, Qarabağ Ermənistandır. Bu bəyanat faktiki olaraq danışıqlar prosesini məhv etdi. Çünki danışıqlar masasında olan və müzakirənin həlli üçün əsas təşkil edən prinsiplər işğal altındakı ərazilərin Azərbaycana qaytarılmasını tələb edir. Ermənistanın baş naziri Azərbaycana 1 santimetr torpaq o belə qaytarılmayacağını Qarabağ Ermənistandır deyəndə, onlar Cenevrə konvensiyasının kobud pozuntusu sayılan, əcnəbi şəxslərin işğal olunmuş ərazilərdə məskunlaşmasını təşkil edəndə danışıqlar prosesini məhv edirlər. Bundan sonra bizi buna görə günahlandırmaq üçün onlar 3 üç dəfə iyul, avqust və sentyabr aylarında hücum edirlər. Biz onları döyüş meydanında məğlub etdikdə, onlar Azərbaycanı dayandırmaq üçün hər kəsə zəng edir və hər kəsə yalvarırlar. Biz dayanmaq istəyirik, lakin işğalın dayanmasını da istəyirik. Münəqişənin hər iki tərəfində mülki şəxslər qətlə yetirilib. Siz bunu məqsədlərinizlə necə uyğunlaşdırırsınız? Sualına isə dövlət başçısının cavabı belə olub. Təəssüflənirik ki, mülki şəxslər qətlə yetirilir. Sözsüz ki, hücumu biz törətməmişik. Hücumun mənbiyi olmamışıq. Çünki bu, sentyabrın 27-sində səhər onların etdiyi ilk iş oldu. Onlar şəhər və kəndlərimizə hücum etdilər və cavab verməli olduq. Lakin cavabımız əsasən və başlacaq olaraq onların hərbi mövqelərinə, tanklarına və silahlarına oldu. Döüş meydanında etdiklərimiz internetdə var. Dronlarımız və digər avadanlıqlarımız yalnız işğal olunmuş ərazilərdə hərbi hədəfləri məhv edir. Əfəsurlar olsun ki, Ermənistan yerlərdə daha çox adamın olması üçün mülki şəxslərdən istifadə edir. Çünki onların demoqrafik vəziyyəti çox pisdir və bizdə sadəcə silahların yanında mülki şəxslərin olması ilə bağlı videolar var. Və əlbəttə ki, əgər şəxs ordadısə. Prezident İlham Əliyev son dövlətində deyib ki, Ermənistan hökuməti mövqeyini dəyişməlidir. Maksimalist mövqeyindən çəkinməlidir. Qarabağ Ermənistandır deməyə dayandırmalıdır. Çünki bu həqiqət deyil, danışıqlar prosesini məhv edir.